Ailə həkimlərinin azlığı. Ailə təbabəti bir ixtisas kimi artıq oturmuşdur. Problem necə həll olunacaq? Rezidentura pilləsində həkimlərimiz yetişir. Azərbaycanlı gənclərin yeni layihəsi. Murov ətrafı döyüşlər oyunda əsl həyatdakı kimi öz əksini tapıb. Qarabağ is Azərbaycan virtual oyununun özəllikləri. Qarabağ abidələrimizin hamısını ilə tanış ola bilərsiniz. Ölkə və dünya gündəmi. Hər səhər 7:30-da günə doğru da.